Enerji Açıq Səhmdar Cəmiyyəti Şuşa yarımstansiyasından görüntülər yayımlayıb. 110, 35, 10 kilovoltluq yeni yarımstansiya Şuşanın Azərbaycanın ümumi enerji sisteminə qoşulması şəhərin etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün böyük əhəmiyyət daşıyır. Şuşa şəhərinin girişində müasir avadanlıqlarla təchiz edilərək tikilən yeni yarımstansiya məsafədən idarə olunan SCADA dispetcher idarəetmə sisteminə qoşulub.